Salam, mən Afgan Genetik Diagnozu Mərkəzinin genetik mütəxəssisi Jalə Nəsibova. Genetik xəstəliklər bizim xromosomlarımızda mövcud olan aberrasiyalar və ya DNT-mizdə mövcud olan mutasiyalar nəticəsində təzahür edən xəstəliklərdir. Hansı ki, bu xəstəliklərin əmələ gəlməsi mövcud olan genlərimizdə onların iş prinsiplərini pozacaq müəyyən dəyişikliklərin olması ilə əlaqədardır. Genetik xəstəliklərin yaranması müxtəlif amillərdən asılı ola bilər. Bunlardan ilk olaraq qohum evliliklərini misal göstərə bilərik. Hansı ki, resesiv daşıyıcılığa malik olan insanlar fizioloji olaraq heç bir xəstəlik göstəricisinə malik olmasalar da, onlar eyni əlamət, eyni xüsusiyyətlərə malik olan partnyorları ilə birlikdə övlad planlaması həyata keçirdikdə, bu zaman uşaqlarında 25% halda xəstə uşağın doğulması halına gətirib çıxarda bilir və nəticədə qohum evliliklərinin artması, xəstə doğulan uşaqların sayının artması, faizinin artması deməkdir. İkinci, multifaktorial xəstəlikləri göstərə bilərik, hansı ki, bu xəstəliklər həm ətraf mühitin təsiri, həm də genlərin təsiri nəticəsində, yəni onların qarşılıqlı əlaqəsi nəticəsində özünü göstərən xəstəliklərdir. Bu xəstəliklərdən bir sıra onkoloji xəstəlikləri bura misal göstərə bilərik. Genetik xəstəliklərə diaqnoz qoymaq üçün ilk öncə genetik konsultasiyadan keçilməsi vacibdir. Çünki genetik konsultasiyada ilkin olaraq ailə hekayəsi dinlənilir, gen bəzən onların nəsil ağacı çıxarılır və daha sonraki mərhələdə onlara ehtiyac varsa analizə yönləndirilir. Analiz özü də prenatal və postnatal olmaqla iki yerə bölünür, yəni doğum öncəsi genetik analizlər və doğum sonrası genetik analizlər. Hansı ki, bu analizlərin ümumiyyətlə həyata keçirilməsi ölümcül, yəni letal xarakterli mutasiyalar olduqda belə müalicə vasitəsi ilə onların normal fərd kimi həyatını davam etdirməsində olduqca mühüm rol oynayır. Ümumiyyətlə, genetik xəstəliklərin simptomları olduqca fərqlidir. Belə ki, genetik xəstəliklər hər biri olduqca çox olduğuna görə özünə məxsus simptomlar daşır. Lakin bəzən, baxmayaraq ki, bu xəstəlik olduqca çox simptomlara malikdir, bəzi hallarda onların heç bir simptom göstərməməsi halı da özünü göstərə bilir. Belə ki, əgər bu simptomlardan şübhələnilirsə və ya simptomlar yoxdursa, genetik konsultasiyalardan keçməyin vacibliyi özünü burada göstərə bilir. Çünki bu konsultasiyada ailənin hekayəsinin dinlənilməsi, nəsil ağacının çıxarılması və yaxud da ən kiçik simptomların göz önünə alınaraq dəyərləndirilməsi nəticəsində hansı genetik xəstəliyin və yaxud da hansı istiqamətdə analiz verməyin daha doğru olacağı qənaətinə gəlməyinizə kömək olacaq. Genetik xəstəliklərin müalicə üsulları olduqca fərqlidir. Belə ki, biz genetik xəstəliklərin müalicəsi dedikdə, təbii ki, mövcud olan genimizdə, xromosomumuzda mövcud olan bu anomaliyanın və yaxud da mövcud olan bu mutasiyanın bərpasından danışmırıq. Belə ki, çox az xəstəlik var ki, onlara gen terapiyasının tətbiq olunması mümkündür. Bunlardan da biri SMA xəstəliyidir. Ancaq digər genetik xəstəliklərin əksəriyyətində təbii ki, müalicə üsulu müxtəlif göstəricilərin, yəni ki, o göstəricilərin azalması və nəticədə xəstənin normal fərd kimi öz həyat fəaliyyətini davam etdirməsinə əsaslanır. Ancaq konkret müəyyən bir əlamət var, genetik xəstəliklər müəyyən bu əlamətlərə malikdir və konkret bir terapiya var, bu üsulla terapiya olunur sözünü deyə bilmirik. Hər birinin özünə məxsus terapiya üsulu var və bu terapiya üsulları baxmayaraq ki, ölümcül, əksər ölümcül xarakterli olan mutasiyalarda belə göstəriciləri maksimum dərəcədə aşağı salıb və onların normal həyat fəaliyyətlərinə davam etdirməsinə kömək olabilir.